o ideya, müəyyən ideoloji bir xətt var, o istiqamətdə fəaliyyət göstərən gənclər bilməlidir ki, bunun arxasında onu müdafiə edənlər var, özdəki siyasi təşkilatlar, nüfuzlu siyasi təşkilatlar səviyyəsində. Bunu bilməlidir. O demək deyil ki, bu siyasi təşkilatın hər hansı bir münasibəti onun problemini o dəqiqə həll edəcək. Bəli, boş fikrinizlə tamamilə şərikəm ki, biz heç nəyi dəyişmirik. Orada heç nə dəyişmir. Yəni ona dəqiqə cəzanın verilməsi, fiziki cəzanın verilməsi, filanı, bunların heç birini qarşısına almaq hələ ki mümkün olmur. Bunlar bildiklərini eləyirlər. Amma əsas məsələ o insanın, o həbsə düşən, o məruz qalan insanın haradasa psixoloji tərəfidir ki, o mütləq arxasında o qüvvəni görməlidir, onu istəyənləri, onu müdafiə edənləri hiss eləməlidir, özünü tək hiss eləməməlidir. Əgər bu insanlar özlərini hiss eləsələr, fikirləşir ki, nə baş verər, sabahları nə baş verəcək? Orasını mən izah eləmək istəmirəm, burada canlı yayın gedir. Ona görə izah eləmək istəmirəm. Amma çox dəhşətli proseslər baş verə bilər, ona görə də mütləq bu proseslər olmalıdır. Bu müdafiə mütləq olmalıdır. Bu həm də bizim vətənimizdir. Bak, gələn nə baş verir versin, bu bizim vətənimizdir, bu bizim gələcəyimizdir. Biz bunları adi tək-tək adamların taleyinə də biz bicanə qala bilmərik. Təbii ki, bütövlükdə mübarizə bütövlükdə aparılmalıdır. Siyasi məhbuslarsız bir Azərbaycan, demokratik bir cəmiyyət qurma uğrunda mübarizə bütövlükdə getməlidir. Amma tək-tək adamları müdafiə eləməsək ki, biz ancaq təbii ki, qüvvələri də səfərbər eləməliyik bu despot rejimini yaradanlara və onların hakimiyyətdən qovulmasına, hakimiyyətin dəyişdirilməsinə, daha demokratik bir hakimiyyətin qurulmasına qüvvələrimizi sərf eləməliyik təbii ki. Amma məsələ buradadır ki, bu xırda detallar kimi nəzərdə tutduğumuz məsələləri həll eləmədən biz o böyük işin üstünə gedə bilmərik, bu xırdalardan başlayırıq. Sabah bunu bıraxacaqlar, onu tutacaqlar, onu bıraxacaqlar, bunu tutacaqlar, bunu uğurlayıblar, sabah bunu tapacaq, çıxardacaq, başqa birini uğurlayacaqlar. Bu hadisələr hər gün olacaq. Hadisələr bu flankəsin hüquqlarının müdafiəçi üçün komitələr yaradılacaq. Neçə belə komitə var, yalar mənim, neçə belə komitə var, neçə belə komitə yaradılacaq. Hansına xeyir oldu, hansının vaxtından bir gün götürdü, hansı ağır vəziyyətdə olanda onun vaxtında müalicəxanaya yerləşdirilmişdir. Hansına işgəncə veriləndə bu işgəncə faktın vaxtında qarşısına alınmı ki, heç bilmir. Ona görə bütün bu mübarizə səhv olunmalıdır ona. Amma bunu ilə bərabər razıyam ki, bəli, bugünkü yığıncağın nəticəsi ilə konkret şəxslər, konkret təşkilatlar hansılar ki, qoşulurlar bu prosesə, həm Əfqan Sadıqlının, həm də Fatimə Qırlaoğlunun məsələsinə görə. İndi dayo, hansı qərarlar qəbul olunacaq, həmin qruplar bu özləri qəbul etsinlər ki, beynəlxalq təşkilatlarla, xarici səfirliklərlə görüşlər. Və burada bir şey də vurğulayım ki, o deyir, o Allah adamın birinci növdə ağır olur əlindən də cəzalandırandan. Ki, bunlar elə bir absurd ittiham veriblər, elə bir absurd bəzəmə veriblər bu məsələyə ki, özləri də başa düşmürlər ki, bundan ötürü bütün dünya olan qalan o ağlıcı da əl özdən götürəcək. O günləri oxuyuram, o Uganda diktatoru haqqında. İngiltərə buna çox yaxşı yanaşır. Bu bir dəfə bu hansısa bir təntəni yığıncaqda məcbur eləyir İngiltərə diplomatları ki, bunun oturduğu kreslonu götürsünlər çinlərinə, bunu gətirsinlər. Və onunla da İngiltərə bununla münasibətləri kəsir və onu devirirlər. Və bunlar da elə bir absurd bir gülməli ittiham verib, ittiham da dövür. İndi bu saytlarda gələn yazıdır da bəzəmədir. Ki özləri də bilmirlər ki, buna ilə özlərinə daha böyük zərbə vururlar ki, yaxşı bunlar sənin cəmaatın şəxsi işinlər ki. Ona görə bəli, İştirak edən bütün təşkilatlar tərəfindən, vətəndaş cəmiyyəti fəalları tərəfindən qruplar yaradılsın olsun və heç olmasa bu iki məsələ ilə, yəni Allaha şükür ki, Əziz Orucov məsələsi həll olundu, Əbülfət Dünyada məsələsində mən elə bilirəm ki, bizim köməyimizi az dəyərdilər, daha çox hüquq müdafiəçiləri, görüşlərini görmədilər, qırmızı xəttlə, başqa xəttlərlə. Amma bu iki məsələdə bəli, qruplar yaradı və indi hansı istiqamətdə lazımdır fəaliyyətimizi göstərir. Bu cür fəaliyyətlər, bu cür tədbirlər olmasa daha pis olar vəziyyət. İrticə daha güclənər, daha çox həbslər olar, heç kəs buraxmadır. Mehman Əliyev buradadır. Nə oldu? Bax, bu, məhz bu cür tədbirlərin nəticəsi, həm də bu cür tədbirlərin nəticəsi, dünyanın diqqətinə çatdırmaq, cəmiyyətin diqqətinə çatdırmaq, məsələni qaldırmaq, aktuallaşdırmaq kömək edir. Bəli, irticə möhkəmdir, hər an sözə qulaq asmır. Və
o məsələdə doğrudur ki, məsələn, neçə də insan haqları, məhbuslarla bağlı təşkilat var. Bu heç kəsin monopolisində ola bilməz. Bir qəzet var, digər qəzetlərə ehtiyacı yoxdur. Bir partiya var, digər partiyalara ehtiyacı yoxdur. Bir televiziya var, digərlərinə ehtiyacı yoxdur. Elə yanaşma olmaz. Hər kəs bu işlə məşğul ola bilər. Çox olmanın da bir zəhəmi yoxdur. Əsas odur ki, bəyan edilən prinsiplər uğrunda mübarizə aparsın, yəni qonquluq eləməsin. Orada da varsa da olsa şey yolunu biləcək. Bəli, bizim əlimizdən bu gəlir. Əksinə onda bizi qınayardılar ki, necə olur insanlar həbs olunur, oğurlanır, amma bu cəmiyyətdə kimsə, heç bir qurum, heç bir partiya, bir təşkilat tapılmadı, heç kimsə buna reaksiya versin. Bu Oktay bəyin təşkil edir, Oktay bəyin hazırladığı hesabatlar ünlü ünvanlara gedir, onlara istinad olunur. O qərbdən gözlədiyimiz təzyiqlər də məhz buradan gedən əsaslandırılmış, yaxşı tərtib olunmuş. Hesabatlar əsasında olur. Ona görə ruhdan düşmək lazım deyil. Biz bilirik kimə qarşı döyüşür, mübarizə aparır, bu çətin məsələdir. Amma nəticə zəifsə də, anında alınmırsa da bu yoldan çəkilmək lazım deyil. Bizim başqa variantımız yoxdur. Biz ayrı cür necə mübarizə apara bilərik? Sözümüz, sərbəst toplaşma azadlığımız, yazmağımız, deməyimiz və bunlarla da məşğul olmalıyıq. Belə deyək ki, bütün fərqli fikirlərə, fərqli hərəkətlərə hörmətlə yanaşırıq və kimsənin qabağında hər hansı bir məşəq qoya bilmərik. Bizim istəyimiz, amacımız odur ki, Azərbaycanda demokratik cəmiyyət qurulsun, qanunların şah olduğu bir cəmiyyət olsun və hamı qanun qarşısında bərabər olsun. Eyni zamanda heç kim ictimai-siyasi fəaliyyətinə görə təqib olunmasın, heç kim oğurlanmasın Fatma xanım kimi və heç kim həbs olunmasın. Hər bir insan öz fəaliyyətində sərbəst olsun. Mən təklifləri qeyd edirəm burada, hansı ki, gözlənilən işlərlə bağlı. Və hesab edirəm ki, tədbirin yekununda biz bir daha ümumi qərarlarımızı qəbul edərik. Əsas tezlərin biri odur ki, Fatma xanımla bağlı, deməli, Fatməni azad edin kampaniyasına başlayalım və bugündən buna start verəyim. Eyni zamanda həbsdə olan bizim siyasi məhbuslarımız var. Əfqan Sadıqovdur, Gözəl Bayramlıdır və digərlərdir. Onların səhhəti ilə bağlı biz həyəcan tədbirini çalaq və lazım adımları atalım, adəti qurumlara müraciət edərik. Eyni zamanda həbsdə olmayıb, amma ev dustağı olan, yataq dustağı olan, mən yataq xəstəsi sözünü, həm də yataq dustağı sözünü özüm əvəzlədim. Əbülfəz Bünyatovla bağlı biz müvafiq adımları atalım və onun müalicəsinin həyata keçirilməsinə nail olmağa çalışalım. Mən yəni ki, biz işlərimizi bu istiqamətdə davam etdirəyim. Mən sözü Mehman bəyə verib, sonra bir daha təklifləri ümumiləşdirməyə təklif edirəm. Bizim növbədə əlbəttə ki, lazımdır müraciətləri eləmək mütləq operativ şəkildə mübarizə orqanlarına, Prezident Administrasiyasına da Prezident Administrasiyasına müraciət eləmək, göndərmək soru və müraciət ki, təzri şəkildə bu məsələyə aydınlıq gətirsinlər, Fatma ilə bağlı. Bu vacib. Sonra gecikir məsələ. Ondan başlamaq lazım. Teorikdə bilirsinizmi, vəziyyət əslində, bu məsələnin məsələyə gəldikcə, kifayət qədər faciəvidir. Yəni, bizdə o gənc oğlanlar, deyək ki, oğurlanıb polis tərəfindən və sonra aşkarlanıb, ancaq uzun müddət o qədər olmayıb, yəni bir gün 5-ci gün. Amma gənc qız 17 yaşında yeni yetmə, bu əslində ciddi faciədir və əslində bu son aylar şiddətlənən bir savaşın bir, belə deyək, bürüzəsidir, mən belə deyərdim. Və bu savaşa əslində də hakimiyyət başlayır. Və bu gün də başlamayır, çoxdan başlayır. Bu illərlə gedir, artıq 20 ildir gedir. Bəziləri bəlkə buna hesab edirlər ki, bu son vaxtlar başlayır. Əslində 20 ildir. 98-ci ildən start verilir Azərbaycanda, birinci başladılar medyanı çökdürmək və media təzyiqləri öldürmək, həbs eləmək, işgəncə vermək, sındırmaq. Bizdə təzyiqlər də var, jurnalistlər. Bu savaşın nəticəsi, sonra getdi görükmə təşkilatı, siyasi partiya var üzvləri. Amma bilirsinizmi, son hadisələr onu göstərir ki, və hakimiyyət əslində başını itirib bu real vəziyyət. Əslində başını itirib, bilmir neyinəsə.
Çünki son illərə qədər, deyək ki, son 2 sürə qədər, 15 mən deyək, hesab edirlər ki, tam cəmiyyəti nəzərətə götürüblər, yəni, bəyanatlar verirlər ki, heç nə dəyişə bilməz, heç nə olmayacaq, sanki cəmiyyət belə vəziyyətdə də qalacaq. Ancaq birdən-birə proseslər başladı. Sadəcə olaraq, mən deyirəm ki, bu iqtisadi böhran 15-ci ilin, bu böhran təkcə iqtisadi böhrana ayrıca baxmaq lazım deyil, bu sistemin bir böhranı başlandı. Və bu cəmiyyətin özündə də bu protestlər ki, başlayıb və bunun önündə əsasında görürük ki, gənclər gedir və aydın nəyə görə gənclər daha çox. Bilirsiniz, gənc adam o vəziyyəti emosional. Yəni, biz hamımız gənc olmuşuq, hamımız belə deyək, bu proseslərdən, hamımız bu cür hərəkətlər eləmişik bu vaxtında. Və gənclər əslində indikatordur. Əslində, hakimiyyət fikirləşməlidir ki, nəsə baş verir, nəsə cəmiyyətdə pozğunluq əmələ gəlir, nəsə problem var və bu problem nəyəsə gətirib çıxara bilir. Yəni, bunun indikatoru gənclərdir. Var isə bu gəncləri tutmaq, həbs eləmək, susturmaq yolu var və vəziyyət onu göstərir ki, heç bir xeyri yox, bu proses davam edir. Əslində, bu da onu göstərir ki, ciddi bir böhran var cəmiyyətdə. Və bizim son çağırışlarımız, bizim çox yazılarımızda, başqa formada çağırışlarımızda və s. biz hakimiyyəti çağırmışıq, çağırmışıq ki, bu yoldan dönsün. Var isə tamam başqa, yenə də artırılırlar repressiyaları. Amma nəticə, bax, gün Fatmanın da həbsi onu göstərir ki, nəticə görünür ki, tamam başqadır. Və əslində, biz daha da dəhşətli və daha da ciddi bir qarşıdurmaya gedirik. Və bu qarşıdurmada hakimiyyət olacaq və uduzur artıq. Çox problemdir, yəni çox ciddi bir məsələ. Ona görə biz hesab eləməməliyik ki, biz nəyəsə hədər yerə biz vuruşmuşuq, hədər yerə vuruşuq. Yox, hədər yerə deyil. Və biz, o söhbət ondan gedmir ki, haçansa nəyəsə baş verəcək. Yox, artıq baş verir. Artıq baş verir. Böhrandır. Bu böhrandan yenə bir çıxış fotoğrafı ibarətdir ki, azadlıqlar verilməlidir. Dövlət, hüquqi dövlət qurulmalı, demokratik dövlət qurulmalıdır, demokratik qurulmalıdır, insan haqlarına hörmət olmalıdır və s. s. söz azadlığı verilməlidir. Başqa bu çıxış yolu yoxdur. Və o proses artıq gedir. Və mən isə ki, biz işimizi davam etdirməyə, mübarizəmizi davam etdirməliyik. İndi kimlərsə gəlib qoşulur bu prosesə, bu fərdi şəkildə biz xeyli gördük son zamanlar fərdi şəkildə bu qoşulanları, deyək ki, Meyman Qələndərov götürür. Tək başına gəldi, çıxdı, itirazını qeydir. Sabah başqa şey olacaq, sabah başqaları çıxacaq. Həmən o mühazirlər məsələsi çox ciddi bir şeydir. Birdən-birə niyə, nə oldu? Mühazirlər deyək ki, 3 il bundan qabaq səslərini çıxarmırdı, çox adam gedir. Amma birdən-birə bu proses başladı. Bax, bu da onun bir göstəricisidir. Xaricdə baş verir, burada baş verir, orada baş verir. Artıq bu yamaqları bağlamaq və s. həbslərlə, tutmaqla, basmaqla mümkün deyil. Tarihli bitdi. Və buna son qoyulma. Ona görə də biz işimizi davam elətdirməliyik, mübarizəmizi davam elətdirməliyik. Başqa bizim yolumuz yoxdur. Tək bu toplantıda iştirak etmək yox, həm də fikirlərini çatdırdınız. Və bizi izləyən, bizim bu toplantının canlı şəkildə yayan qurumlara da, mətbuat orqanlarına, sosial şəbəkə bölümləri təşəkkür edirəm. Çünki fikirləriniz həm də bizim cəmiyyətimiz olan bir mesajdır. Mən burada aparılan müzakirələrin səslənən təklifləri umumləşdirdim və daha çox bu fikirləri söylür ki, biz konkret olaraq Fatimə xanımın oğurlanması ilə bağlı 5 gün keçib Fatiməni azad edin kampaniyasına başlayalım. Təbii ki, bu mesaj hakimiyyətə ünvanlanır. Çünki bu günlər onun talihi ilə bağlı məhsədə birbaşa hakimiyyət daşıyır və çox təsirləndirici haldır ki, 5 gündür bu yeni yetmə fəyalın belə deyək, itkin düşməsindən, uğurlanmasından, adını nə qoyursunuz qoyalım, 5 gün keçir, amma heç bir xəbər yoxdur və heç bir dövlət qurumu bununla bağlı çıxıb kiçik də olsa bir deməli, məlumat vermir iştirmətə bu qədər narahatlığın və sorğu-sualların qarşılığında. Ona görə biz bu kampaniyaya başlayalım və etiraz etmişsinizsə biz sosial şəbəkədə Fatma xanımın adı ilə bir hashtag qrupu yaradalım və orada təbii ki, arzu edək ki, o yaxın saatlarda azad olunsun. Əgərləri bu baş verməsə, biz hər gün orada bayaq Mehman bəyin dediyi kimi qeyd edəyik.
Fatimə Mövlamlı 5 gündür ki uğurlanıb. Fatimə Mövlamlı 6 gündür ki uğurlanıb. Fatimə Mövlamlı 7 gündür ki uğurlanıb və onun taliyindən xəbər yoxdur. Azərbaycan hakimiyyəti, adətən qurumlar bu xanımın tapılıb aşağı çıxarılmasına bağlı konkret addımlar atsınlar və hətta onları cəmiyyətə təqdim etsin xanımı, xanımı azad etsin. Yəni bunu edəyim biz Fatimə xanımla bağlı. Eyni zamanda adətən qurumlara bugündən başlayacaq müraciət eləməyə, biz bir daha müraciət edəcəyik burada. Həm dövlət qurumlarına, həm beynəlxalq qurumlara, həm də digər aidiyyatı təşkilatlara. Məsələn, mən üzrə tuturam Beynəlxalq Qırmızı Xaç Komitəsindən bir daha biz rəsmi müraciət eləməliyik. Çünki bu adam faktik olaraq, belə deyək ki, itkin düşmüşə girov vəziyyətdədir. Tarihi qeyri-məlumdur. Və digər bu yönda olan qurumlara biz deməli müraciət edəcəyik. Və mən yeri gəlmişkən bildirim ki, son 3 gündə davamlı olaraq Amerika səfirliyi onunla bağlı maraqlanır və belə deyək ki, gündə bir hissə və zəng edib onunla bağlı xəbər almaq istəyirlər və məndə olan məlumata görə səfirlik və digər beynəlxalq qurumlar da bu istiqamətdə çalışırlar. Və bizim yəqin ki, bu toplantımız və bu mesajlarımız bu və digər qurumların daha aktiv şəkildə hərəkət keçməsinə bir stimul olacaq. Eyni zamanda həbsdə olan digər şəxslərlə bağlı, konkret olaraq Əfqan Sadıqovun durumu ilə bağlı, Gözəl Bayramının durumu ilə bağlı və mən söhbət əsnasında bu yadıma düşdü, Ruhullah Axundzadə, yəqin tanıyırsınız, İslam Partiyasının üzvüdür, xeyli vaxt onunla sərhədində problem var. Eləcə digər deməli, siyasi məhsusların sərhəti ilə bağlı məsələni biz gündəmdə saxlamaq və bununla əlaqədə olaraq penitensiyar xidmətə müraciət edəyəyim. Eyni zamanda 2 ildən çoxdur ki, nadran işi ilə bağlı, nadran hastalığı ilə bağlı yataq xəstəsi olmuş, bədəninin bir hissəsi iflic olmuş, əvvəl bünyat olan bağlı da məsələ anoloji olaraq biz gündəmdə saxlayarım və bunu davam etdirəyim. Yəni bunu da mən diqqətə çatdıram, yəni burada səslənən təklifləri umumiləşdirir. Və bir də bütün işlərin görülməsi ilə bağlı işlədir. Əgər ehtiyac eləmirsinizsə, etimad göstərirsinizsə, biz bu işləri siyasi məhbusları müdafiə mərkəzinin xəttini həyata keçirəyik, belə bir bizim qurumumuz var. Və bu işdə iştirak etmək istəyənlər üçün də bizim qapılar həmişə açıqdır, o cümlədən də Əli Sövət bəy üçün də yəni, biz birgə bu işi davam etdirəyik. Yəni, kim deyək ki, tövbə vermək istəyirsə, kim bu işdə iştirak etmək istəyirsə, Əli Sövət bəy, Zəfər bəy, Tofiq bəy və digər xanım, digərlər, yəni hamı üçün yəni, bu açıqdır. Mən təxminən deyəcəklərim bu qədərdir. Əgərləri bizim gözlərimiz işlər kafi edirsə, yəni bəs edirsə, yəni yekunlaşdıraqım toplantımızı və Mehman bəy deyəndə sağ olsun Tron informasiya agentliyi yəqin ki bu məsələdə bizə daha çox informasiya dəstəyi verəcək və eyni zamanda digər mətbuat orqanları Kanal 13 təşəkkür edirəm. Həmçinin Azad Söz səhifəsinə, Elçi internet televiziyasına və digər qurumlara təşəkkür edək ki, bu məsələni bayaqları burada deməli Aytən xanım da iştirakında Azadlıq radiosundan və Azadlıq qəzetindən. Digər qurumlar, azad mətbuat bu məsələdə inanıram ki, həmişə olduğu kimi insan haqlarına bir yana qalmayacaq və bu məsələlərin araşdırıb həllin tapılmasında Fatimə xanımın qısa vaxtda aşkar çıxarılmasında, eyni zamanda digər haqlı hüquqlu tapılan insanların hüquqlarının qorunmasında yaxından işlə biləcək. Diqqətli görə sağ olun, bir daha təşəkkür edirik, gəldiniz və inşallah biz bu işləri davamlı aparacaq və sonda mən iki anonsu diqqət çatdırmaq istəyirəm, fürsətdən istifadə edib. Bizim bu yaxınlarda Avropa işinə bağlı hesabatımızın təqdimatı olacaq. Yəqin ki, biz onunla əlaqədar təzədən yığışacağıq və çalışacağıq ki, daha rahat, daha geniş yerdə yığışaqın. Baxmayaraq ki, hakimiyyət bizim üzrümüzə bütün qapıları bağlayıb, bizim tərəfə keçmək imkanlarımız çox məhduddur. Və eyni zamanda Mehman bəy bəyalar adını çəkdi. Bilirsiniz ki, bizim həbsdə olan bir məhbusumuz, belə deyək ki, müəmmalı şəkildə həyatına son qoyulub Mehman Qələndərovun və bu ayın sonunda Mehman Qələndərovun il mərasimi yaxınlaşıb. Yəqin ki, biz onunla da bağlı müəyyən tədbirlər keçəcəyik. Yəni, biz onu heç vaxt unutmadıq və unutulmadığı imkan verməliyik. Bir daha çox sağ olun, diqqətinizə görə təşəkkür edirəm.